Avrupa şampiyonuyum ve 8 defa dünya mükafatçısıyım. Allah sen kömen olsun. Görürsünüz ben çok seviyorum bu hayvanı. Hayvanları. Bilirsiniz. Salam aleyküm hürmetli izleyiciler. Kanalımıza hoş geldiniz. Bu insan bu kuş pazarındayız. İltifat dayımızın yanındayız hemşehrimi. İltifat dayı da hamını selamlayır. Kanalımıza abone ol, videoları beğenmeyi unutmayın. İnşallah sizlerinde kuşlar var, kıymetli maraqlanacak. Biraz yubanmışıq çünkü təzə pazara getmişik. Onun videonu da paylaşırsam sizler için izleyersiniz. İndi quşların qiymətinə maraqlanaq, keçək videomuza. Hə, yaxşı. Mişkası da var burada İltifat dayının. Allah sənin köməyin olsun İltifat da. Allah sənin köməyin olsun. Var o İltifat da, var o. Dayı, həm mişkaları sevirəm də quşları. Hə. Biz əhlikəyik adamları. Allah köməyin olsun sənə, həmişə özün gülsün. Sağ ol. İndi o şəkili çəkmiş ki, yox, düşməz. Quşlarımızı deyək. Quşlarımız bax. Allah sənə köməyin olsun həmişə. Çəp deyək, 5 manat. 5 manata çəp. Qırmızı boncuğu 8 manat. Qırmızı boncuğu 8 manata. Bu boncuğu 5 manata. Qiymətlər 5 manata. 5 manata çəp. 5 manata qara çəp. 10 manata 17 mayadır. 10 manata 17 tük mayadır qırmızı çəp o bir tərəf çəp olan. Çəpləri 12 manata qırmızı çəp. Cütü 12 manata çəplər qırmızı çəplər. Qırmızı baş 5 manat. Qırmızı baş 5 manata. Kəsə bu məhəlləyə. Aha. Başlayaq. Əbrəşlərin bu əbrəşlər. Şəkillə batırdı yumurtadır. Cütü 30 manat. Cütü 30 manata yumurta döyür. Babla cütdi. 17 tük maya deyir, əki 15 tük. Aha. Çəkir sizlər. Olan 40 manata. 40 manata. Olabla 40 manata. Ondan qalanır ki, kitablıq, rəskili 5 manatdan başlayır, 4 manatdan. 3 manatdan, 4 manatdan, 5 manatdan. Hə, 3-ə, 4-ə, 5-ə. Burada üzüklərimiz də var. Hə, həmişə kimi şpiris də var. Nizatın özü olmasa burada özün yad eləyək. Rüfəzin şəkili çəkdiyinə. Pavlinlərimiz. Pavlinlərin cütü 70 manat. Cütü 70 manat, qara quru pavlinlər. Bir 10 manatdan. O birlərin bir dənəsi 10 manatdan. Əncəyi gətirməli, 300-dür. Hə, 300-dür, bax, əncəyi sözləyəm, gətirməli. Üzüm nə bura, bax. 300-dür, əncəyi söz verim mənə, bax, çəkdi. Bəlki, Allah köməyə gələ bilmirik işə düşəndə. Yoxsa 10 dəqiqə, 15 dəqiqə, 20-25 dəqiqə çəkəcəm ki, doyunca baxaq. Baş üstə də. Başım var olsun. İzləyin siz, mən də çəkəcəm sizə. Allah köməyin olsun. Sağ olun. Bəruzə, qarabaşlarımızın qiyməti nədir? Bu 40 manat. Ay, maşallah. 40 manata 19 tük mayadır. Erkək? 25 manata erkəkdir. 19 erkəkdir. Boynucullar? 10 manata. Boynucullu bu 20 manata, bu 10 manata. 20 manata, bu birisi 10 manata. Göybaşda neyse? 1 10 manata. Bir dənəsi 10 manata. Allah bazar versin. Onların da 3-ü 20 manata. 3 dənəsi 20 manata burada. Bir dənə əbrəşdi, 2 dənə də qaralardır. 2-ci mayadı bir erkək. 2-ci mayadı bir dənəsi erkəkdir. Erkəkdir, qara göydür. Bəli, bəli, hamısı qiymətləri nədir göyərsinəmizin? 5 manata da var, 7-yə də var, 10-a da var. 5 manata, 7-yə, 10-a. Bərdə quşlarıdır. Bərdə quşlarıdır. Buradan da Bərdəyə salam olsun. Sağ ol. Allah bazar versin. Sağ ol. Bir dənə qiymətləri deyək, aşağı yuxarı. 2-dən başlayır, 8-də qutarır. 2-dən başlayır, 8-də qutarır. Allah baza versin. Bir dənə qiymətləri deyək, neçədir quşlar? 5 manatdan başlayır, 15 manata kimi. 5 manatdan 15 manata kimi. Neçədir boyncüllülər? Boyncüllülər 15 manata, 10 manata. 15 manata, 10 manata. Çillər? Çillər 6 manata. 6 manata. Göy quyruqlar da 6 manata. Göy quyruqlar da 6 manata. Allah baza versin. Qiymətləri nədir quşlarımızın? Qaralan cüt 15 manat. Qaralan cüt 15 manat. O bilsən necə? 3-ə 4-ə. Köy bala drakondur. Allah baza versin. Sağ olun. Pavlinlərimizin? 15 manat. Cütü? Cütü 15 manat pavlinlər. Qəşək.
Göy quyruq deyək, qara quyruq deyə bilərik. 5 manat. 5 manat. Çəp. Çəp 10 manat. Ayaqlı ələkli çəpdir 10 manata qəşəng. Göz yuxarılığında bir dənə deyək. 5 manat. Allah baza versin. Neçədir qiymətləri? Cütə 15 manata var. 5 manata. Cütə 15 manata, 5 manata, 4 manata. 7 manata. 7 manata var. Oktava 50 cent lapacızdır. Oktava lapacızdır. 21'den kuştu 4 manata. Allah pazarınızı versin. Neçədir bunlar postalar? 10 manata. Bir dənəsi 10 manata. Bunları özünü saxlayırsan? Təhmət də pulman deyil. Neçədir qarabaşlarımız maşallah olsun? Abdaboy. Qiymətlərin deyək. Abdaboy 10 manatdan. Belə tək deyək 10 manat, 15-20. 15-20 manata dəyişir, quşuna görə qiymət dəyişir. Allah baza versin. Sağ olsun. Bunlar neçədir? Bunlar 3 manat, 5 manat, 4 manat. 3 manat, 5 manat, 4 manat. Abdaboy 3 manatdan. Allah baza versin. Sağ olsun. Salam bəy, sizin bunlar? Qiymətləri nədir bunların? Əbrəşləri? 30 manata. Diğerləri, ağbaş? 30'a. Ağlar? Ağ. 5'ə. 5 manata. Allah pazar versin. Salam bəy, çıxma. Bir dənə qiymətləri deyə zəhmət olmasa? Bir dənəsi 5 manatdan. Yaşı uçan quşları 1 manat, bir dənəsi 5 manatdan. Allah baza versin. Allah köməkdir. Salam bələk. Çəkmə olaraq qaqa. Neçədə əbrəşlərimiz maşallah olsun. Əbrəşlər maşallah var 20 manatdan. Bir dənəsi 20 manat. Qəşək. Qəşək əbrəşlərdir. Bunlar tükü nə qədərdir dedə? Ben saymamışım, belə 17-18-ləri üstündədir. 17-18-ləri üstündədir. Qarabaşımız? Qarabaşlar? Qarabaşlar cütü 30 manat. Cütü 30 manata qarabaşlar. Bir dənə qaramıza deyək. Qarana da verərik 10 manat. 10 manata. Allah pazar versin. Qəşəm. Yorulmayasınız. Var olasan. Maşallah olsun. Heyvanlar süperdir. Bunların qiyməti nədir dedə? 15 manat, 20 manat. 15 manat, 20 manata. Əbrəşi təkəcəm, 25 düşdü. 25 düşdü əbrəşdi. 25 üstündə, 27. 100 manat. 100 manata. Ay maşa, 25 üstündədir tükü. Allah baza versin, qəşəng. Kişilər buraya vurursun. Quş satırlar, hə? Quşlar neçə verirsiniz? 1 manata. Ay bilə. Aa bizim quşumuz. Abi, mayadır. Neçə? Satılmır. Əbrəşə satılmır. Kəşilli maya satılmır, erkək satılır. Erkək neçədir? Erkək 10 manata, balalar 5 manatda. Balalar 5 manatdan. Bozquyruq 8 manata. Bozquyruq 8 manata. Zayıqlılar cütü 7 manata. Çəplərin cütü 7 manata. Ağlar var 5 manata. Ağlar 5 manata. Allah canına sağ eləsin. Allah köməyin olsun, var olasınız. Bu da qardaşındır. Opşi bir dənə qiymət deyir, aşağı yuxarı. Opşi qiymət deyir, nə beş, belə deyir. Mənə də çəkiliş gedir. 3-ə 4-ə. 3-ə 4-ə. Bunlar da elə? Hə, bunlar da 3-4-dür. 3 manat, 4 manat. 5-ə 6-ə 6-ə. Nədən, işdən YouTube-a. Allah kimi az. Badamlar 5 manat, 6 manata. Allah faza versin. Qarabaşlar 20-yə, ağ şəkillər 60-a. Qarabaşlar 20-yə, ağ şəkillər 60-a. Cütü? Qanka, hə. Yox,
Qarabaşın təkidir. Bir dənəsi 20 manatdır, o birisi cütü 60 manatdır, yoxsa bir dənəsi? Cütü 60 manatdır, ağları. Əfqanka 20 manatdır. Əfqanka da 20 manatdır. Allah baza versin. Allah razı olsun. Cümləmizdən. Hə, axırına gəlmişik bazarın. Neçədir bunlar? Bir 10 manatdan. Bir dənəsi 10 manatdan. Allah baza versin. Qiymətləri bir dənə deyək aşağı yuxarı. 10 manatdan 20 manata kimi. 10 manatdan 20 manata kimi. Allah baza versin. Sağ ol. Allah sizi nasip etsin. 10 tutuk ev. Əbləş. Çülək. Kardeş. Çülək. Mən baxdım. Çülək. Mən imin Əbləş qəstəsi. Salam qardaş. Necəsən? Nə var, nə yox? Keyfin alın. Allah köməyin olsun. Ha, balalardan. Qiymətlər nədir quşlarımızın? 10-15. 10 manat, 15 manat. Hamısı bir quş qonağının quşudur. Hamısı bir quş qonağının quşudur. İstəyənlər olsa nömrə məndə var. Yazsın, yorma nömrəni verəlim. Qaraları göstərərik. Üçümüz də, üçümüz neçə, bunu da düşür, oradan da düşür. Qiymətlər nədir quşlarımızın? 5. Bir dənəsi 5 manatdan. Tərcümə quşları. Tərcümə quşları, buzovna quşlardır. Allah baza versin. Sağ ol. Salam beləkim daha. Nə var, nə yox canım başın. Neçə dəf qankalarımız? 10 tütü 120 manatdır. Tütü 120 manata. Əbrəşdə? 20 manat, 15 manat. 20 manat, 15 manata. Allah baza versin. Sağ ol. Ha, bax, bazar günü zəng edərsən ancaq. Elə günlər eləməzsən. Qəşəng qaralar var burada. Bunların qiyməti nədir qaraların? Bunları qardaş, dənə-dənə 10 manatdır. Dənə-dənə 10 manatdır. 20 dənəsini götürən olsa 150 manat. 20 dənəsini götürən olsa 150 manatdır. Bunların tükləri nə qədərdir? Ən azı 16-dır. Ən azı 16-dır. Uçuşları varmı, yoxsa necə? 5 manatdan, 5-dən, 5-dən yaxın. Uçurmuyublar. Tərcizmə heyvanlar. Tərcizmə heyvanlardır. Optoboy satılır 150 manatdan. Allah baza versin. Sağ ol, çox sağ ol. Bu nömrə də məndə var. Yəni istəyənlər olsa, nömrə məndə var. Allah sənin canını sağ ol. Cümləmizin. Məşədi dayı. Elədiyin heyvanlara bax. Ay Məşədi dayı. Buna quyruğuna nə rəng vurmusan sən? Xırnalamısan. Xırnadır. Xırnadır, qara xırna. Əyim ne üçün? Deyirəm xırna xırna. Nöş rəngləmsən. Gedmir. Buna ilahi gözəlliyi verib ağ rəngdə. Həqiq xına vurmuşsun bunun quyruğuna. Xına vurluqdur quyruğuna. Qiymətləri nədir bunlar Məşədi da? Məşədi qiymətləridir. Ha, gülməyirsin bunu. 1-i 15 manatdan. Qabilinlərdir. Adanalarımız neçədir? Xına quyruqlu. 20 manatdır. Adanaların bir dənəsi 50 manatdır. Bax, soruşanlar var idi keçən həftə. Adanalar get-get olur bazarda. Məşəhət dayda olur. Drakonların bir dənəsi neçədir postaların? Drakon 10 manata. 10 manata. Bu əbrəşlərimiz? İkisinə 25 manata. Cütü 25 manata. Allah bazar versin. Allah köməyin olsun. 15 manata sarı quyruq. Əbrəş... Əbrəş neçədir? 10 manata. Çəkilimiz? 5 manata. Allah baza versin. Daha bu deyə burada satır, Allah kömək olsun. Mən öncə Vitaliya Puşkin, hal-hazırda mən Müslümzadə Hacı Məhəmməd. Dünya və Avropa çempionuyam dəfələrlə, 16 dəfə, 4 dəfə dünya mükafatçısı və dünya çempionu sambo üzrə və judo üzrə Avropa çempionuyam və 8 dəfə dünya mükafatçısıyam.
Allah sen kömen olsun. Görürsünüz ben çok sevdiğim bu hayvanı, hayvanları. Bilirsiniz ben milyat çalışsam ama 50 yaşında ben İslam'ı kabul etmişim ve oldum hacı, Kerbalayı, Meşhedi, 3 defa Mekka'da olmuşum. İndirce birisi istece, 73 yaşım var, 2 yıl ben daha güle, 3 yıl ben güleşmirem, çıkmıram. Ben hem işe çıkıram, dünya ve Avrupa veteran arasında. Akıncı 69 yaşında ben yine de subut eledim. Subut eledim ki ben güçlü adamım. Ben Zagreb'de ikiye çıktım. Ve Glasgow şehrinde Şotlandiya'da ben bürünç mükafatçısı oldum. 100 plus çekide. Ve ne demek istedim? Kuşlar çok yaşlı kuşlar şeydi. Dedim bir sizlerce ben yaşlı adamım, ben her pazarla buradayım. Çünkü tanımış adamım, beni tanıyan çoktu, hürmet edeyen çoktu. Ben bu bunlarla ben yaşayıram başüstüz. Ben bunlarla öyle danışıram, adam kimi, insan kimi. Onlar beni yakışıkla başüstüzler. Her gün gidiştiririm, su veririm bunlara, uçuzdururum. Bende yakışık uçan kuşlar var, 5-6 saat. Bezler diler ki 8 yıl yok. 4-5-6 saat uçurlar. Bilirsiniz, yalan danışmak büyük bir günahtı. Onun için ben çalışırım, hemşe düz danışırım. Düz danış, düz ol, her şey yakışık olur. Sağ ol, çok sağ ol. Sen de güzel insan. Yaşa. Bir tane kuşlarımızın kıymetini diyey. Bu saat diyeyim, burada bilirsiniz. Öyle 2 maattan da var, 3 maattan da var, 5 maattan da var. Cürbücür kuşlar var. O da bana yakışık ömeli gelir çünkü pensiyeler, ben pensiyeler adamım biraz çetin olur. Çünkü bazılar diyor ki, aa sen dünya şampiyonu, Avrupa şampiyonu sen. Bana 150 manat ancak fecirat verir. Allah can sağlığı versin bunlara ki, ben 60 yıldan çok ben tatamide ve kalçadayım. Allah kömen olsun ha. Sağ ol. Kıymetleri nedir kuşlarımızın ağbaşlar? Ağbaşlar 15 maat. Tüt 15 maat yoksa yok, bir tane? Tek. Tek bir tane 15 maat 10 maat. Ebreşlerimiz? Ebreşler 15'e 10'a. 15 maatı yukarıda çıktı, 10 maatı da aşağıda çıktı. Çeperki 10 maat. 10 maatı çeperki çıktı. Ağ dedi gel. Göz kaldı. 7 maat. 7 maatı da göz kaldı. Allah pazar versin. Ne şey kuşlardı. Kıymetler nedir bunların? Kanka 10'a, 15'e, 20'ye her sıra var. Gözler Hanım hoş 10'a, 15'e, 20'ye. Ne var ne yok Allah kömeğin olsun. 10'a, 15'e, 20'ye. Allah pazar versin. Sağ ol Yürek, sağ ol. Allah kömeğin olsun. Karabaşlarımız ne çeydi? 8'den 20 maata kimi. 8'den 20 maata kimi. Allah pazar versin. Sağ ol kardeş, sağ ol. Allah kömeğin olsun. Kıymetler nedir bu zonda kuşların? 10 maat. Bir tanesi 10 maattan. Tanış kan digan dinan bunlar neçədir? Bunlar nədir bu? Kırmızı çəplərimizi deyə belə deyə. O da maşallah boz quyruq. Bir dənəsi 10 manatdan. Yaxşı tutmay la o. Allah pazar versin. Cümləmizdən. Neçədir qarabaşlarımız? Qarabaşlarımız 10 manat. Bir tanesi 10 maattan. Bu da erkeğiydi ha. Bu erkek 20 maat. Bir daha o da yani. Sütü 20 maatadır. Bu oynayalım. İsmail dayan kuşlu adını. Neyse de bebeşler?
15'e var, 20'ye var. 15'e, 20'ye. Tütü 100 manata da var. Tütü 100 manata. Tütü 100 manat olanlar da var belediye. Aşağıdaşlar neçədir? Aşağıda da 15'e var Qarabaşlarda. 15'e? 10'a var. 10'a var. Yani Türbəzirdə 8'e var. 8'e var. 18-19 tüklərdir. 18-19 tüklərdir. Allah bazar versin. Allah kömək versin. Bunların bir dənəsi neçədir? 20 var. Neyse, bundan bir dənəsi neçədir? Məsələn, neçə? 3-ə, 5-ə, 6-ya. 3-ə, 5-ə, 6-ya. Sabunçu Quş Bazarından videomuz bu qədər. Kanala abunə ol, videoları bəyənməyi unutmayın. İnşallah digər videolarda görüşmək ümidilə. Dəstək olan hər kəsə təşəkkürlər. Özünüzə yaxşı baxın. Unudum.